Bərdə rayonunda 27 sentyabr Anım gününün 5-ci il dönümü ilə bağlı ümumrayon tədbiri keçirilib. 27 sentyabr Anım gününün 5-ci il dönümü münasibəti ilə Bərdə rayon İcra Hakimiyyətinin təşkilatçılığı ilə Şəhidlər Xiyabanında və Bərdə terror qurbanları abidəsinin qarşısında tədbir keçirilib. Anım tədbirində Bərdə rayon İcra Hakimiyyətinin başçısı Vidadi İsayev, Milli Məclisin deputatı Fatma Yıldırım, YAP rayon təşkilatının sədri Fəqət Şadlinskaya, hüquq mühafizə orqanlarının, idarə müəssisə təşkilat rəhbərləri, şəhid ailələrinin üzvləri, qazilər, müharibə iştirakçıları, rayon ictimaiyyətinin nümayəndələri iştirak ediblər. Tədbirdən öncə Vətən müharibəsi dövründə Ermənistan ordusu tərəfindən Bərdə rayonuna atılan bombalar nəticəsində həlak olmuş mülki şəhidlərin xatirə lövhəsinin önünə güllər düzülüb, xatirələri yad olunub, ruhlarına dualar oxunub. Tədbir Şəhidlər Xiyabanında uyuyan şəhidlərin məzarları üzərinə güllər düzməklə davam edib. Giriş sözü ilə tədbiri açıq elan edən rayon İcra Hakimiyyətinin başçısı Vidadi İsayev qeyd edib ki, Müzəffər ordumuz 44 günlük vətən müharibəsində böyük qəhrəmanlıq göstərərək işğal altında olan torpaqlarımızı mənfur düşməndən azad etdi. Ali Başkomandan İlham Əliyevin rəhbərliyi altında Azərbaycan ordusu qızıl hərflərlə zəfər tariximizə yeni səhifə yazdı. Bugün Prezident Müzəffər Ali Başkomandan İlham Əliyevin rəhbərliyi altında tariximizin ən şərəfli günlərini yaşayan respublikamız bütün dünyada qalib dövlət, xalqımız isə məğrur xalq kimi tanınır. Sonra millət vəkili Fatma xanım Yıldırım çıxış edərək torpaqlarımızın azad olunması uğrunda vətən müharibəsində iştirak etmiş qəhrəman oğullarımızın nümayiş etdirdikləri misilsiz rəşadətin xalqımızın qürurlandırdığını, rəşadətli vətən övladlarının döyüş yolunun, onların şücaətinin, fədakarlığının gələcək nəsillərə həmişə örnək olacağını bildirib. Saat 12:00-da Vətən müharibəsi şəhidlərinin əziz xatirəsi bir dəqiqəlik sükutla yad edilib.